Alo. Salam, hər vaxtınız xeyir. Sağ olun, zəhmət olmasa qızınıza verin telefonu, mənim ona sualım var. Nəyi? Telefonu qızınıza verin. Bəli, bəli. Salam, salam. Şumarov Temurdu danışan. Hə, salam, hər vaxtınız xeyir xanım. Hər vaxtınız xeyir. Bu oğlanı niyə bəyənmirsiniz siz? Nədir bunun günahı? Kim deyə bəyənmirik? Üçüncü mən onun həyat yoldaşıyam. Aha. Mən onun hər gəlbətinə, zorbasına dözən bir insanam. Məsələn, nəyinə dözürsünüz? O, ailəli olub, heç birisindən uşaq olmayıb. Mən ona ata eləmişəm onu. Necə? Yeddi dənəsini alıb boşuyub. Yeddi dənəsini alıb boşuyub. Yeddisi həyatımla oynayan o... Üzr istəyirəm ifadəmə görə. Sən 7 dəfə evlənmişsən, ha? Bəs sizi niyə boşadı? Nə səbəb göstərdi? Yox, mənlə danışırlar. Bir dəfə, amma siz... Atası döyür Allah haqqı. Hə? Atası döyür Quran and olsun, atası döyür. Yanındakı atası deyil. Xeyr, oğlandı. O dediğim oğlandı. Onu anlatardın. Bir dəfə gözlə. Bir dəfə demişsin, biz uşaq elə... Yox, qaynatandır, yalan danışma. Ver atana, atana ver, atana ver. Qaynatasıyla zəng vurmuşuq. Yox, arxaya sıralı etibar oğlunu oradan çıxartdırın. Səsindən tanıyıram, o deyil. O insan narkomanın yekəsi, onun qolları zırıq-zırıqdır. O insan narkomandır. Əşim, boşan anamız deyir, o filan kəs narkomandır. Ay, sağ ol, hə. Yaxşı, belə içsə niyə gedirdin ki? Bir dəqiqə gözləyin, belə adamı içsə niyə gedirdiniz ki ona ərə? Və tanımadın adama adam ərə gedir. Məni qaçırdım, gedir qaçırdım. Qaçırdım deyir mən. Ha, qaçırdım səni. Qaçırdım. Ha, qaçırıb. Başa düşdüm. Başıma qara papaq keçirdim, qaçırdım. Xayiş edirəm, qaçırdım. Onu oradan çıxarsın, rədd edin. Ha, qaçırdın, niyə şikayət eləmədin? Şikayət eləyirdin də, qaçırdım səni. Ay, xanım, bir adım iki eləmək istəmədim. Dedim, tam ailə quraram, başımı salıb dolanaram. Mən sonra da başı salıb dolanıydın da, onda niyə dolanmadın? Vay, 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 yamansın, heç sənin etdiyini yamansın. Sakit deyilsin. Deyilə qızı kişilər ona soxmuyor. Narkomandı niyə gedib şikayət eləmirdin ki, mənim yoldaşım belədir? Narkomandı, andamın elə deyil, belə bir şey olmayacaq bir də. Belə bir şey olmayacaq bir də. Qulaq asıb, mənə bax, Dilarə, Dilarə. Ay, Dilarə, görüntülər var, görüntülər. Nə görüntüsü? Nə görüntüsü? Bilmirəm də, özüm bilirsən, mən demirəm. Nəyə düzüb qoşur, əgər görüntülər varsa? Aydındır, onsa biz... Vay, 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 dəhşət, dəhşət.